Cavablar pisdir. Ay, həkim, niyə belə baxırsınız? Yox, narahat olmayın. Cavablar hamısı yaxşı çıxıb. Deməli, mən sağlamam da, hər şey yaxşıdır. Heç bir problem yoxdur. Ay, balam, bunu haradan çıxardırsınız? Təzə ailə qurmuşsunuz. Bu evlad olmamağı niyə belə faciəyə çevirirsiniz? Çox sevindim, çox sağ olun. Amma başqa bir problem var. Nə problem? Yoldaşınız da yoxlanmalıdır. Hə, yoxlanmalıdırsa deyim ona gəlsin, yoxlansın. Çünki böyük problem ondadır ki, valideynlər evlad olmayanda bütün qəbahəti hamısını qadında görür. Amma fikirləşmirlər ki, uşağın olmamağı tək qadından asılı deyil. Çox sağ olun. Doğrudan deyirsiniz, yoxsa zarafat edirsiniz? Sən mənim təklifimi zarafat kimi qəbul elədin? Yox, sadəcə olaraq birdən oldu ona görə. Bilirəm ki, yaş fərqimiz çoxdur, mənim iki uşağım var. Qızımla həm yaşatsan. Mən elə demək istəmədim. Səhv başa düşdünüz mənim. Ara, yaxşı bilirsəm ki, mən uşaqlarıma necə bağlayam, onları nə qədər çox sevirəm. Mən sənə də belə bağlandım. Sən pis olanda özümdən asılı olmayaraq, səndən pis oldum. Ağlayanda ürəyim parçalandı. Sevinəndə səndən min qat çox sevindim. Nuray. Səninlə bir ömür boyu xoşbəxt yaşamaq istəyirəm. İstəyirəm ki, ailəmin bir parçası olasın. Əslində, adam az vaxtda tanıdığı insana inanıb, güvənib arxalana bilmir. Amma səndən elə olmadı. Sənə inandım, güvəndim. Bu sözlərin sualıma cavabdır. Sənin ailənin bir parçası olmaq istəyirəm. Səninlə xoşbəxt olmaq istəyirəm. Düzdür. Səidə dünyasını təzə dəyişib. Bilmərəm, ətrafdakı cəmaat nə deyəcək? Amma qayət gələk bizə. Özün də xoşbəxt ol, mən də xoşbəxt elə. Mən sənə sözümü dedim. Sabah butkanı boşalt. Fazıl mənim, xayiş edirəm, belə eləməyin. Butkanı məndən almayın. Bizim ailənin vəziyyətini bilirsiniz. Mən işsiz nə edirəm? Ailəsi mişirəşən. Oğurluq eləməz. Mən dedim, axı, mənim heç bir günahım yoxdur. Mənim heç onlardan xəbərim yoxdur. Bəs, nadir. Yalan danışıb özü bu qədər alçaltma. Fazil məlim, neçə ildir məni tanıyırsınız? Bir dəfə mənə oğurluq eləyən görmüşsünüz? Mən sənin kimi oğrunu burada saxlaya bilmərəm. Hələ get şükür elə ki, səni polisiyə vermirəm. Fazil məlim, axı, niyə mənə inanmırsınız? Bəsdir, heç nə eşitmək istəmirəm. Sabah butkana boşal.
Rəşid, nə oldu? Analizlərin cavabını aldınız? Şəbikə xala, mən də elə onu demək istəyirdim sizə. Elə bugün gedib aldım analizlərim. Analizlərimin hamısı yaxşıdır. Heç bir problemim yoxdur. Nə yaxşı. Deməli, tezliklə mən olacaq. Hər şey yaxşı olacaq, bilirsən də, Rəşid. Hə, Ofelə. Səhnəsiz, teatrsız necə yaxşı olacaq? Deyirəmsə, deməli olacaq. Hə, bir də... Həkim dedi ki, yoldaşınız da gəlib yoxlansa yaxşı olar. Gedib sən də analiz verərsən də. Hə? Yox, nəyə lazımdır? Uşağımıza lazımdır da. Bu analizdən sonra elə çox istədim uşağımız olsun. Təsəvvür eləyirsən, ikimizin balası olacaq. Hər şey dəyişəcək. Bəlkə bundan sonra Şəfiqə xala ilə aramız da düzəldi. Hə? İnşallah olar. Narahat olma. Mənim olmaz verməmə ehtiyac yoxdur. Nə olur, Beycü? Mənim işindən şikayətim yoxdur. Tərs deyil eləmə də. Mənim xətrimə get bir yoxlan. Yaxşı. İşdən çıxandan düz əməli çörək yemirsən. Mədən ağrıyar axı. Çay içməklə səhər yeməyi olmaz axı. Yemək yedə. Ac deyirəm. İstirahat çörəyim deyil. Ofeliya işə gedib, obisi gəlin. Aptekə gedib. Başa düşməyə bu qədər kişi dura-dura o aptekdə nə işə? Lazımdır. Rəşid ana, ay kimi qış yoxsuna gedib deyəsən. Nəridir bizdən, hə? Durun gedib birini zoyadın, çıx. Rəşid evdə yoxdur, hət. Oradaz bəs. Nə bilim, nəsə dedi, iş var, getdi onu maraqlanmağa. Axmaqalsı adamda, hükmə əlindəki işi itirdi. Bundan sonra nə tərbdə olamazam. Tez elə, tez elə. Dur, süfrəni yığışdır, sinif ulaşım gəlir. Evi püskənə görməsin. Dur, tez elə. Bax, hə. Bu olimpiyadaya hazırlaşsın deyə danışmıram. Qızla dəvət eləyirsən evə. Axırın dəfə olsun belə söhbətlər. Nasıl dərsdir də qız? Olimpiyadaya görə.
Fidan. Nə yaxşı tez gəldin? Sizdə qonaq belə qarşılırlar üçün. Ya, ona görə demirəm. Biraz tez gəlmişsən ona görə. Həmşəki kimi kobudsan. Anır, sənə biz iki dənə çay verin, tez. Başqa arzunuz? Çay vaxtı deyil, Elçin. Gedək. Salam. Söz demezsen. Hı. De göre. Ben size bir söz demek istiyorum ama hiç bilmem sözü nereden başlayayım. Sen sözlü de Nadir. Nadir. Ne oldu sana? Mən işimi bitirdim. Nə? Butkan, yəsi butkan aldı mənə. Ona nə oldu birdən-birə? Narahat olma, mən gedib danışaram. Olmuşdu ki, pulunuz adım verirdik də, nə idi ki? Yox, ata, məsələ başqa cürdür. Sən deyən deyil. Sən bilirsən, nə danışsan? Siz elə bir-bir almanız, işinizi itirirsiniz. Sən bir sabah uşağın olacaq. O nətər saxlayasın. Nazim, əndiyan, Nadir, de görüm bala, nə olub? Sən butkanı niyə itirdin? Tələsirsən. Hələ ki, evdə uşağın gözləmir. Uşağım gözləmir, amma ərim gözləyir. Ərin, inan mənə, bir dəqiqə sənin hayında deyil. Sayəndə də işini itirib. Məcbur qalmasaydım. Nadirə bunu eləməzdim. Tez sözü bir de. Nə istəyirsən? Nə gəlmişsən? Mükafatı verməyə. İşi çox yaxşı bacardım. Bu da əziyyətimin bəhrəsi. Hələ bu harasıdır? İkinci, üçüncü işində bundan da çox qazanacaqsan. Malik dayım uşağı. Çox gözəl şəraitdir böyüməli. Yaxşı. Çox saxlamayım səni. Ged. Ged Ərvin yanına. Məndən də tapşırığı gözlə. Adaş, o günəri tapdın? Mən də haqda danışmaq istəyirdim sizinlə. Günəri tapmamışam. Emin, eşidirsən məni?
Eşitirəm. Baxmaram özüm ki, sən. Sənlə də başqa cür söhbət edirəm. O qızı tez ol tap. Sür gedək. Ofeliya, mənə təbrik edə bilərsən. Hə, işə götürüldüm. Hələlik burada işləyim, sonrasına baxarım. Yaxşı, hələlik. Hələlik. Cavan oğlan, maşının arxasında heç kim saxlamasın, 5 dəqiqədə çıxıram. Rəşid, sənin burada nə işin var? Mehman mələm, mən burada işləyirəm. Baş teatr? Bir kino təklifi var idi. Ona görə də teatrdan çıxdım. Sonra elə oldu ki, film məsələsi olmadı. Daha teatrda qayıda bilmədim. Bəs bu mənə niyə deməmsən? Rəşid, Çingiz mənim oğlum olduğu kimi sən də mənim oğlumsan. Səni Çingizdən ayırmıram. Kürəkən oğul deməkdir, Rəşid. Bir ata qızını ən güvəndiyi adama əmanət edir. Mən bu dünyada ailəmdən başqa heç kimə güvənmirəm. Əgər qızımı sənə əmanət eləmişəmsə, demək sən də mənim oğlumsan. Çox sağ olun, Mehman. Bir ata kimi sənə iş təklif edirəm. Gəl şirkətimizdə işləməyə. Alçağın zibində düşmək ona verilər. Mənə də təsir edin oldu da. Oturdum ya da şirə düşdüm. Mən orada elə bax. Geçsiz, hər şey üzə çıxacaq. Fazla özü peşman olacaq, görərsən. Ayəmin, mənə onun sonraki peşmançılığı lazım deyil. İllərdir bizi tanıyır. Bilmir biz haram tikə yemirik. Nəli, kişinin başına iş gələrdir. Pis olma. Necə pis olmayayım ya, Ayəmin? Mən bu butkada illərdir çörək qazanıram. Qadir. Körünün tarafı odur ki, bala. Qızını sən uğramsın. Bizi şəhərə salmıyor. Bu alçıq kimdirsə, mən onu tapıb ağzım payını verəcəm. Dayan. Yaxşı, dayan. Mən onda o Fazillə danışacağım. Yaxşı, Nazım, əsəbləşməyin. Boş yer özünü əsəbləşdirməyin də. Nadir butkasını itirib də. Sənəti itirməmsən ki. Başqa yerdə bir butka götürər, yenə ayaqqabı tikərsən. Ayəm, elə bilirsən, hər şey sıfırdan başlamaq asandır. Mən illərlə bu butkaya müştəri yığmışam. Mən başqa bir yer taparam, amma həmin müştəriləri ora gətirə bilməyəcəm axı. Sən narahat olma. Qızını verən bir tərəfdən bağlayar, bir tərəfdən açar. Heç narahat olma. Ayağın sınaydı göçövrə. Hamısı sənin ucubatından oldu. Özün öz əllərindən, ayağından gəlib Nadir iziblə saldı.
Sen burada ne işin var? Geldim biraz sen kömeyelim. Ay, sen bu vaziyette ne kömeyeceksin? Geç gidi be. Yüngül şeyler götürürüm de. Ese bu vaktimde beni cin atına bindirme. Çık git buradan. Nazım emi, Nazım emi. Ne olur xahiş edirim. İmkan verin Nadir'in çetin vaziyetinde yanında olun da ne olur. Yola sal bunu geçsin eve. Geç o yesk yedi be. Nadir, bağışta seni bu vaziyette koydum. Kişinin əsəbləşdirmə, geç çıx gedirək, get. Yaxşı. Bu sürprizi mehmanın çox xoşuna gələcəyim. Mehman, hoş geldin. Neye gidiyoruz güzelim? Birbirimizin hayatına hoş geldik. Çok güzel görünürsün. Sen de hemşeki kimi yaraşıklısın. Her gün mədən diqqətli olun. Mənə dəyər verdiyin üçün çox sağ ol. Sürprizim xoşa gəldi. Gəl. Mən bu sürprizin qarşısında çox həyəcanlandım. Niyə sakit durmuşsun? Çingizlə Ofeliyanı fikirləşirəm. Görürsən, onlar bu münasibəti bilsə necə olacaq, mehman? Çəkinəcək ya utanacaq bir şey deyirik? Yox. Onlarla tez bir zamanda danışmaq fikrim var. Qorxuram mən. Qorxmandıray. Mən uşaqlarıma inanıram. Onlar atalarımı başa düşəcəklər. Sənin də qorxmağa heç bir səbəb yoxdur. Bəlkə keçək romantik süfrəmizin arxasına? Keçəyim. Nədir belə? Nədir bu? Sən nə qəstən burada? Çingiz, bəs deyil. Mən bunu sənə üçün cəltməmişəm. Çingiz. Mən bunu bənövşə üçün cəltmişdim. Çingiz, bənövşə gəlməyəcək, balam. Gəlməyəcək bənövşə. Sən nə danışsın, ata? Çingiz, Çingiz. Sən oğlum bənövşə gəlsin. Çingiz, Çingiz oğlum. Çingiz, mənə rahat etmək durumu yoxdur oğlum. Mən bənövşə qələt eləməyəcəm. Oğlum, Çingiz. Eləməyəcəm. Oğlum. Mən bənövşə qələt eləməyəcəm. Sen bırak! Ben özel bir şey söyleyeceğim! Sen bırak! Sen bırak! Sen bırak!
sözünü ver. Naimine ya bir yerde dayan ya da çık git buradan. İlçeyin fikrin derste olsun, uzakta az kal. İmkan ver ki dayanıp başımız üstünde. Xeyrinden çok ziyan değer onun adamı. İndi size xeyrimi göstereyim. Gelin size başa salım da. Ya sen ne bilirsen ki ne de başa salasan? Burada ne var ki? Hay kız. Şahatın gönlüğü nerede şirleri? Gelin siz halleleyin. Mən də səhv deyə düzdür, sizə başı salaram, yaxşı? Git şimdi məşğul. Deyərim. Hə, gəl. Axırda bunu alim eləyəcəksiniz. Kişin olmasın uşaqlarla. Mani olmayın, nəzər alın ki biz burada dərs oxuruq. Hazırlığa şax biz. Neyse, gedib o böyle toxtan gəl, dərslər bizdə. Bunların axırı nə olacaq? Mehriban düşməndilər. Sənə yaxşı xəbərim var. Hı-hı. Analiz verdim. Doğrudan? Bəs niyə mənə demədin, bir yerdə gedərdik? Birdən ki, sənə yalan demişəm. Bizim də uşağımız olacaq. Hə, sən ana, mən də ata olacaq. Ata, mən də bayaqdan səni gözləyirəm. Səninlə danışmalıyıq. Danışıq da nə deyirəm? Mən də gedim sizə yaxşı bir çay gətirim. Siz də rahat ata oğul danışın. Yox, narahat olma, elə gizli bir söhbət deyil. Bu qızım xəsiyyətinə görə çox istəyirəm. O bir olsaydı çoxdan qulağını şəhləmişdi. Gel, gel otur, gel. De görün ne demek istiyorsan. Ata. Mehman müəllim bana iş teklif etti. Kabul etti. Dedim evvel bir seninle məsləhətləşim. Ama bana da iş teklif edildi. Ama ben kabul edemedim. Şefik'e geldi durdu gözümün karşısında. Onun yarasını kopartmak istemedim. Şefik'e benim için her şeyden vazipti. Onun gözünden tökülen bir damla yaşa belə səbəb olmaq istəmirəm. Yaxşı olar ki, sən də qəbul eləməyəsən. Sən olmasan, mən nə edərəm, Nazim?
Bu dünyada məni sənin kimi istəyən heç kim yoxdur. Ana, Mehman müəllim mənə də iş təklif eləyib. Qələt eləyib. O nə sifətlə sənə iş təklif eləyir, hə? Arvadının ediklərini indi pulla yumaq istəyir. Bəlkə də sizi işdən elə o qovdurub. Şəfiqə, sakit ol. Biz ikimiz də imtina elədiyik o işlərdən. Vəssalam. Hələ gəlin bir qəbul deyin. Lazım deyil bizə onun nə işi, nə pulu. Başına deysin. Ana, yaxşı da, indi Ofeliya işlər. İşitsin də. Ofeliya işləyəcək deyə mən evimdə rahat danışmamalıyam. Onlardan bizə heç nə lazım deyil. Heç qızı da lazım deyildi. Şəfiqə, kəs! Danışma! Çap olun xarabasında. Bir dəqiqə sakitlik yoxdur. Mən briqada çağırmışam. İki nəfər gəlib gözləyirlər çöldə. Amma mən onları içəri buraxmadım ki, Çingiz görüb qorxmasın. Yaxşı olacaq oğlum. Əlbəttə, Mehman müəllim. Biz nə edəcəyiksə, ən yaxşını edəcəyik. Mehman, bəlkə yaxşı fikirləşəsən. Xahiş edirəm sənə, qoyma onu incitsinlər. Nə səs gülü burada? Mən də deyirəm, kim gəlib? Mən öcə yatım. Sakit. Yoxsa onu ayılacaqsınız. Sakit ol. Çingiz. Gəl gedək, biraz danışaq, söhbət eləyək. Deyək, güləyək, ürəyin açılsın. Ha, səni elə bir yerə aparacağım ki, sənin çox xoşuma gələcək. Gəl gedək, Çingiz. Gedək yolda səni hamısını başa salacaq. Ha. Xəstəsiz siz? Gedək, Çingiz, gedək, vaxt itirmə, gedək. Bənöşə yatıb. Ha, yatıb, yatıb, gedək, gedək, gedək. Mən bənöşəni qoypara gedirəm. Gedək, Çingiz, gedək, mən sənə... Ata, mən aparınlar, qoyma. Mən aparınlar. Qoyma, ata. Aparınlar məni. Çingiz, Çingiz. Mehman, görmürsən Çingizin halını? Yazıqdır, qoyma onu aparsınlar. Getmək istəmir. Səndən xahiş edirəm, Mehman. Yaxşı olması üçün getməyə vacibdir, Nuray. Mehman, o məni döysə də, söysə də mən ona baxmağa razıyam. Sənin oğlun mənim oğlum. Yazıqdır, qoyma aparsınlar. Mən oğlunu heç yerə göndərmirəm. Mehman müəllim, məyər özünüz indicə vəziyyətini görmədiyiz? Bu mənim oğlumdur. Gözüm görə-görə ona əzab verə bilmərəm mən. Nə olar, başqa bir şey deyil. Ayaqlarınızı qaldırın. Süpürürəm, sizi gözləyə bilmərəm. Səhərdən gözləyirəm. Tez ol. Yaxşı qaldır da, nə olur? Götür, götürəm. Demirəm, keçmə üstündən. Gedik, söbürət ağa. Nə olur, Vaz? Nə olurdu? Nə olur? Az. Deyirəm, deyəsən.
Qalqan bu qızı sevəcək. Eçin belə qəşək qızı əlindən bıraxmaz. Elə acıqlı niyə baxırsınız? Onsuz da sizin evliliyiniz fiktiv nedir, dana? İmkan ver qaqam qəşək qız sevsin, xoşbəxt olsun. Ayda bir dən çay getir. Başlayı, çimədim. Xanım qızımız bir şey istəmir. Aynur, zəhmət olmasa çayımı açıq eləyərsən də. Hayır, sen tamam, sen niye sıkıyorsun? Niye lan Derim, ay için senin de böyle geçe sınıf yoldaşların var ha. Belki birini... Aynur harada kaldı Derim. Onda bir işin dağınca göndersin, 500 gözləyirsən. Vaxtında ilə saatımı dəyişərəm. Aldığındır, nana. Ooo, qardaş oğlu. Deyəsən, bu izlə birinci olmaq istəyirsən, ha? Sağ olsun, Fidan. Nə olmasaydınız, oxumayacaqdım. Aferin. Başda! Qoyduq yerə baxda bir. Sənin canında nələr var? Qız, neyləsin? Oh. Mən əmirəm sən köbut şeysən, əvi qovun bir yerə qoydun da, dağılmaz yoxsa. Yaxşı. Aynur bana danışıqdı. Elçin fikir verməsə ondan. Sən kimsən elçinə göstəriş verirsən? Aynur ə, gəl birə çıxaq aval. Yox, deyana sən əzizə xalı, deyana söz vaxıra qədərdir. Kimsən sən, niyə susursan? Özü oğlu göstərsən elçinə. Aynur, sən uşağın çıxartdın. Mən sənə kimlərinə fikir vermirəm. Sən fikir verirsə burada nə üçün lazım? Aynur, sən uşağın çıxartdın deyirəm. Tez ol. Ayıb olsun sən Aynurə. Sən axırbaqlarınızı axmaq kimi aparırsan. Elçin, qızın üstə getmə də. Sən axmağı çox dəyişmisən. Özünə gəl biraz. Mənim bu işlərə heç bir aidiyyatım yoxdur. Aynurə, belə olmayacaq. Hər şey açıb deyəsən özün. Qızım, əzə xadüz deyir. Bax, belə eləsən, ortaqda qalacaqsan. Elçin də səni sevməyəcək, nifrət eləyəcək. Bilmirəm, bilmirəm, əzizə qala. Sakit ol. Ağıllı ol. Sakit ol, qızım. Heç nə, mədə sağlayır. Məndə dərman var, gedim gətirim, gəlir. O, verə, lazım deyil. Ağlama, qızım. Sakit ol, sakit ol. Ağlama. Heşmal lazım da deyil, heşmal lazım. Bir şey de bu. Heşmal lazım da deyil. Desem. Gücüyorum. Gücürə, bu nə puldur belə? Qadan alım, o fıçqam. Az anamın rayonda Ağı var idi, dana mənim adıma. Yazıq arvad. Satdı onu, pulunu mağa göndərdi. Yarısı da nadir qazanıb verib, dana mən yığım. Hə, nadir qazanıb. Da, niyə gizlədirsən ki? Qadan alım, nazı məmi bilməsin. Biz ayrı yaşamaq istəyirik, dana. Ona görə. Boşuna dönüm, sən də Rəşidə heç zat demə. Yaxşı, yaxşı, gözlə. Gözlə, bilməz. Mən bu dərmanı hara qoymuşam?
Əsqırasını danışaqsın bura. Bir dəfə qulaq asacaqsan. Nə deyəcəksin? Elə deyil, evin doğru olduğunu deyəcəksən? Yox. Səni sevdiyimi deyəcəm. İndiyə qədər neynədimsə sənə görə eləmişəm. Geçən dəfə dedim ki, zarafat edirəm. Amma indi ciddiyəm. Səni sevirəm. Hər şey yaxşıdır, ata. İdamısın, deyəcəm. Çingiz! Hay Çingiz! Çingiz! Necəsən? Gəl. İkiniz də burada olduğunuza görə hamısını danışacaq. Amma bilmirəm, Çingiz boşa düşəcək ya yox. Sözə necə başlayayım? Bax, siz hər ikiniz də həyat görmüş adamlarsınız. Hər bir adamın ona dəstək olan, dərdinə yanan birinə ehtiyacı var. Hə, ürəyim partladı, danış. Qızım, mənim də kiminləsə dərdləşməyə ehtiyacım var. Kimlə?
Nurayla. Nurayla? Ben görmüştüm. Salam hekim, gelmek var. Buyurun. Eyleşin. Ben de sizi gözleyirdim. Hekim, ananızın cevapları çıktı. Çıkın. Buyurun. Ben bir şey başa düşmüyorum. Peki siz bana sade dille başlasanız. Düzü bilmiyorum. Nece diyeyim size. Neyse problem var. Sizin uşağınız olmayacak.